Zaqatala rayonu Aşağı Talarkənd sakini Qardaşov Amir Şeyxoğlu. Biz indi hazırda bu çadırda yaşayırıq. Burada biz yaşadığımız ev, qəzalı vəziyyətinə düşən evimiz. Mən 2012-ci ildə qəzalı vəziyyətinə düşmüşdü. 2018-ci ilinin 5-də evimiz uçub. İndi hazırda çadırda yaşayırıq. Burada yəni qəzalı vəziyyətdə uçduğumuz ev. Yəni, icra hükümətinə, konsulatına müraciət elədik. Yəni, heç bir köməkliyi yoxdur. Yəni, bizi tikəs evi başqa insana tikiblər. Yəni, indi hazır icra hükümətindən boyun qaçırır. Heç bir köməklik eləmir bizə. Yəni, bu vəziyyətdə yaşayırıq. Heç kim bizə kömək eləmir. İcra hükuməti deyir ki, konsulatı deyir, biz zıx deyir. Biz heç nəyə bilməliyik, sizə heç bir köməklik göstərə bilməliyik. Yəni, boyun qaçırırlar. Yəni, biz vətəndaşı neyə? Yaşamayaq, yaşamaq hüququmuz yoxdur. Ailədə 4 nəfər, anam, yoldaşım, mən, uşağım. Yəni necə 4 nəfər bir dənə çadırda yaşamalı? Nə var ki, yaşamalıyıq çadırda? Bir illik biz çadırda yaşayırıq. Burada biz yaşadığımız ev burada. Hər yerə müraciət eləmişik, heç bir köməklik göstərmirlər. Kimə müraciət edirik? Hər kəs deyir ki, biz heç nə bilmərik, müraciətimizi qəbul edən yoxdur. Yəni, məktubla yazmışıq, deyirlər ki, məktubdan gəlir icra hakimiyyəti çövürüb göndərir bizə, deyir ki, budur. Yəni, gəlir sizin evimizə təmir yazılır. Zaqatalanda bütün yerlər yəni, dağıldı, zərzərlərdən, yəni, pul da verilibdir, hər şey edibdir. Hamıya bizə heç bir köməkliyi göstərmirlər, nə pul verilmirdi, yəni, heç bir şey.